Azərbaycan xalqının geyim mədəniyyətinin tarixi qədim və zəngindir. Bu mədəniyyət tarixinin içərisində kişi baş geyimlərinin xüsusi bir yeri vardır. Qədim abidələrdə də öz əksini tapır. Divan-ı lüğəti türkdə biz görürük bunun izlərini. Məsələn, papağın qədim adlarından biri olan börk orada bir neçə xalq geyiminin içərisində işlədilir. Bizim kitab Dedə Qorqud dastanlarında da həm börk, həm külah izlərini qorumaqdadır. Buradan biz görürük ki, həm baş geyimləri çeşidlənmişdir, həm tikmə, həm toxuma şəklində mövcud olmuşdur. Dəridən hazırlanan baş geyimləri bizim mədəniyyət tariximizdə xüsusi yer tutmaqdadır. Nizami Gəncəvinin biz əsərində oxuyuruq ki, məsələn, kamil bir palansı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Papaqçılıq sənəti daha yüksək bir sənətdir. O mənada onları müqayisə edərək göstərir. Börk, külah xüsusilə yastı formada, şiş formada papaqlarımız mövcud olubdur. Müxtəlif dərilərdən hazırlanıbdır. Daha çox, məsələn, quzu dərisindən, buxara papağı deyilən papaq növümüz də var ki, onun dərisi vaxtı ilə həmin ipək yolu ilə buxaradan gəlibdir. Kübar insanlarımız, bəylərimiz daha çox bu cür papaqlara üstünlük veriblər. Papaq eyni zamanda cəmiyyətdə insanların müəyyən bir statusunu göstərmişdir. Bəzi bölgələrdə, məsələn, tutaq ki, Şirvan bölgəsi üçün, Qarabağ bölgəsi üçün xarakterik olan papaqlar da mövcud olmuşdur. Papaqların istifadəsi, həm onun hazırlanması sənəti qorunub qalmışdır. Milli papaqların 4 növü var. Qara rəngləri, qəhvəyi rəngləri, boz, bir də gümüş rəngləri var. Papaqlar növlərinə görə dəyişilir. Bu hərbiçilərin papağıdır, yəni qulaqlı formasıdır. Bu milli papağımızdır, hündürlüyü 12 santı. Bu da milli papağımızdır, Bakı şəhərinin əhalisinin giyindiyi hündürlüyü 10 santı. Bir də Bakı şəhərinin əhalisinin çox giyindiyi köhnə papaqlardan aerodrom. Bir də belə yarma papağımız var. Bunu ən çox bir xadimləri qoyulur. Hər papağın özünün öz qəlibi var. Papaq tikmək üçün ən əsası dərimiz olmalıdır. Qəlibimiz olmalıdır, taxtamız olmalıdır ki, onu döyəcləmək üçün iynədir, qayçıdır, safdır, metrədir. Atam papaqçı ilkin 50 ildən çox bu sənədlə məşğul olub. 9 yaşından da mənə də öyrədib, qardaşıma da öyrədib. Çalışırıq ki, bu sənədi qoruyaq və yaşadaq. Papağın fiziki funksiyasından başqa, onun bir mənəvi funksiyası da var. Papaq bir namus, qeyrət rəmzi kimi də başa düşülübdür. Azərbaycanda az da olsa demək papaqçılar mövcuddur. Papaq yenə də tikilir, hazırlanır, istifadə olunur və bu Azərbaycandakı papaqçılıq ənənəsini qoruyur.